Salam, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 92-yə baxırıq. 92-ci səhifədə ümumiləşdirici tapşırıqlar başlığını görürük. Nə deməkdir bu? Yəni ki, artıq onluq kəsirlərlə bağlı, yəni onluq kəsirlərin toplanılması, çıxılması, toplama əməlinin xassələri. Daha sonra nə öyrəndik? Onluq kəsirlər üzərində məsələ həlli, onluq kəsirlərin müqayisəsi, yəni bütün bunlarla bağlı ümumi tapşırıqlar işləyəcəyik. Bir daha qeyd edirəm, səhifə 92, tapşırıq 1. Bir qoyaq və yazaq. Cəmi tapın. Bəli, cəmi artıq biz tapa bilirik. Yəni, onluq kəsirlərin toplanılması qaydasını biz çox yaxşı bilirik. Yazaq və toplayaq. Deməli, misalı köçürüb bərabər qoyub, istəyirsə həll edə bilərsiniz. Mən sütun şəklində yazacağım. İstəyirsəz o cür yazarsınız, istəyirsəz bərabər qoyub sətir formasında yaza bilərsiniz. Yəni, necə ürəyiniz istəyirsə. Yazıram 10. 10 tamdır, düzdür. Üstə gəl. 4. Nədir bu? 4 təklidir. Demə, təkliyin altında yazacaq. 4. Aha. Üstə gəl. 0 tam 10'da 2. 0 tam 10'da 2. Tam hissədə təklik mərtəbəsində 0 yazıldığı üçün təklik mərtəbəsinin altından 0 yazırıq. Virgülümüzü qoyuruq. Onda birlərdən 2 yazırıq. 0 tam 10'da 2. Üstə gəl 0 tam yüzdə 1. Üstə gəl 0 tam yüzdə 1. Bəli, niyə? Çünki təklik mərtəbəsinin altında 0 olmalıdır. 0 tam yüzdə 1'in tam hissəsində təklik mərtəbəsində 0'ın yazıldığını görürük. Və üstə gəl 0 tam 1000'də 6. 0 tam 1000'də 6. Aha. İndi isə bu kəsirləri toplayaq. Baxırıq ki, necə toplayacaq? Birinci nəyə fikir verməliyik? Onluq kəsirlərdəki, kəsir hissədəki rəqəmlərin sayına. Baxırıq ki, ən çoxu ən sonda yazdığım deməli, ədəddədir və həmin ədədin kəsir hissəsində 3 rəqəm var. Deməli, digər ədədlərin də kəsir hissəsindəki rəqəmlərin sayını 3-ə tamamlamalıyıq. Necə tamamlayacaq? Kəsirin sonuna 0 əlavə etməklə. Deməli, 0 tam %1-də, deməli, kəsir hissədə 2 rəqəm var. Bir dənə 0 əlavə edirik, sonuna olur 3 rəqəm. 0 tam 10'da 2'de bir dənə rəqəm var kəsir hissədə. Kəsir hissənin sonuna 2 dənə 0 əlavə etsək, olacaq 3 rəqəm düzdür. Aha, 4 tamdır. Kəsir hissədə rəqəmlərin sayını yazmaq üçün neyin əməliyik? Virgül qoymalıyıq. 3 dənə 0 yazacaq ki, bərabər olsun. Bəli, eynən 10 tamda da həmin prosesi yazmalı, həmin prosesi icra etməliyik. Yəni, virgül qoyuruq, kəsir hissəni tamamlayırıq. Kəsir hissədəki rəqəm sayılarını tamamlayırıq. Nə əlavə edirik? 3 dənə 0 əlavə edirik. Bəli, artıq hər bir onluq kəsirdə kəsir hissədəki rəqəmlərin sayı bərabər oldu. İndi isə toplayaq. 0, 0, 0, 0. Təbii ki, 0 eləyəcək. 0-ın üstünə 6 edəcək. 6 yazdıq. Harada? 1000-də 1-lərin altında düzdür. 1000-də 1-lər mərtəbəsində keçirik 100-də 1-lər mərtəbəsində. 0, 0, 0, yəni 0. Üstünə 1 gəldik. 1, 1-in üstünə 0 gəldik, elədi 1. Yazdım. 10-da 1-lər mərtəbəsində keçirik. 0-ın üstünə 0, 0. Üstünə 2 gəldik. 2, 2-in üstünə 0 əlavə etsəm, edəcək 2. 10-da 1-lər mərtəbəsində yazdıq və artıq kəsir hissəyən işimiz bitir. Virgülü qoyuruq. Virgüllər də fikir veririk ki, alt-altadır. Bəli. Düzgün yazmışıq, keçirik tam hissəyə. Tam hissənin təklik mərtəbəsinə baxırıq. 0-ın üstünə 4, 4. 4-ün üstünə 0 əlavə etsək, edəcək 4 yazdıq təklik mərtəbəsində. Onluq mərtəbəsində 1 yazılıb, toplanması bir ədəd yoxdur həmin 1-lə. Deməli, olduğu kimi yazacaq. Cavabımız neçə elədi? 14 tam 1000-də 216 etdi. Keçək ikinci misala. Yəni buna. Təbii ki, bərabər qoyub siz hissə hissə həll edib cavabı da yaza bilərsiniz. Fərq yoxdur, sütunla da yaza bilərsiniz. Sütunla yazmanız daha çox məsləhətlidir. Niyə? Çünki həllini özünüz görmüş olacaqsınız. Və yaxud qıraqda sütunla həll edib cavabları bir-bir yaza bilərsiniz. Fərqi yoxdur, yəni necə istəyirsiniz. Yazıram 0 tam 10'da 8. Üstə gəl nə? 0 tam %5. Tam hissənin təklik mərtəbəsində 0 yazılıb. Deməli, tam hissənin təklik mərtəbəsində 0 olacaq. Virgül qoyuram virgülün altında. %5. %5, bəli. 10-da 1-in altında 10-da 1 oldu. Yenə üstə gəl. 0 tam 1000-də 7. 0 tam 1000-də 7. Kəsir hissədəki rəqəm saylarını bərabərləşdirməliyik. Neçəyə bərabərləşdirəcəyik? Ən çox hansındadır? Ən çox axırıncı ədəddədir. Yəni, 3-cü ədəddədir və 3-cü ədəddə kəsir hissədə 3 rəqəm var. Deməli, digər kəsirlərdəki kəsir hissədəki rəqəmlərin sayını 3-ə tamamlamalıyıq. Burada ikisidir. Bir dənə 0 sonuna əlavə edirəm, oldu 3. Burada bir dənədir. 2 dənə 0 əlavə edəcəm, olacaq 3. İndi isə toplama əməlini yerinə yetirək. 0-ın üstünə 0, 0. 0-ın üstünə 7, 7, 7. 0-ın üstünə 5, 5. Üstünə 0, yenə 5 olacaq. Bəli. 8-in üstünə 0 gəldik. 8. Virgülümüzü qoyub keçirik tam hissəyə. Tam hissədə 3 dənə 0 var. Topladıq, elə də 0.
Yaxşı. Deməli cavabımız neçələdir? 0 tam 1857. Bu onluq kəsirlərin toplanılması ilə bağlı olan birinci misal idi. Çox asandır. Yəni ki onluq kəsirlərin toplanılması ilə bağlı olan videolarımızı izləmisinizsə, buradakı tapşırıqları çox rahatlıqla həll edəcəksiniz. Növbəni silib ikinci tapşırığa keçirəm. Aha, ikinci tapşırığa baxaq. Deyir ki, qarışıq ədədləri onluq kəsirlərə çevirin. Cəmi və fərqi tapın. Deməli, qarışıq ədədlər var burada. Bəli. Qarışıq ədədləri onluq kəsirə çevirib, nə etməliyik? Cəmi və fərqi tapmalıyıq. Biz qarışıq ədədlərin onluq kəsirə çevirməsini də bilirik. Nə yazılıb? 1 tam 10'da 3. Tam, onluq kəsirə çevirmək üçün birinci nə edirdik? Tam hissəyə baxırdıq. Nə yazılıb? 1. 1 tam. Nə? 10'da 3. Məxrəci də 1, 0 var. Surətdə də 1 rəqəm var. Surətdəki rəqəmi virgüldən sonra yazdıq və görürük ki, virgüldən sağda, yəni virgüldən sonra 1 rəqəm var. Məxrəci də 1, 0 var. Məxrəcdəki sıfırların sayı qədər virgüldən sonra rəqəm olmalıdır. Həqiqətən də düzdür. 1 rəqəm, 1, 0. Düzdür. Üstə gəl. Nə? 88 tam 1008. Aha, birinci tamı yazırıq. 88 tam 1008. Düzdür. Nə deyil? 1008. Surətdə nədir? Bir dənə rəqəm var. Amma məxrəcdə 3 sıfır var. Deməli, biz surətdəki rəqəm sayını nə etməliyik? 3-ə tamamlamalıyıq. Yəni, sıfırların sayı qədər rəqəm olmalıdır. 8-i yazdım. Bir dənə 8-dir. Bir dənə rəqəmdir. 3-ə tamamlamaq üçün nə edəcəyik? 2 dənə sıfır əvvəlinə yazacaq. Aha. Nə oldu? 88 tam 1008. Həqiqətən də kəsirin məxrəcindəki sıfırların sayı qədər virgüldən sonra rəqəm oldu. 3 rəqəm, 3 sıfır. Üstə gəl. 21 tam %17. 21 tam, birinci tamı yazırıq. Nə deyir? %17. Məxrəcdə 2 sıfır var, surətdə 2 rəqəm var. Deməli, olduğu kimi də qalacaq. Yazırıq. 21 tam %17. Virgüldən sonra, virgüldən sağda. Deməli, 2 rəqəm var. Məxrəcdə 2 sıfır var. Deməli, düz yazmışıq. İndi isə bunları toplayaq. Şutundan yazıb toplayıram. Daha sonra qeyd edirəm orada. 1 tam 10'da 3. Üstə gəl nə? 88 tam 1008. Mən 88 tam necə yazdım ki, virgüllər alt-alta düşsün? Belə yazdım görəsən. Xeyir. Çünki biz bilirik ki, eyni mərtəbələr alt-alta yazılmalıdır. 88 tam da, deməli, təklik mərtəbəsi hansıdır? Budur. Onluq mərtəbəsi budur. Düzdür. Burada nədir? Təklik mərtəbəsi. Təkliyin altında təkliyi yazırıq. Bəli. Daha sonra isə onluğu yazırıq onluq mərtəbəsində. Virgülü qoyduq. Nə oldu? 88 tam oldu. 1008. Üstə gəl. 21 tam. 21 tam. Yəni bunu toplayaq. Daha sonra digərlə toplayıb yazarıq. Bu dəfə belə eləyək. Aha. Kəsir xəttini çəkdik. Toplayaq. Görürük ki, kəsir hissənin, demək, kəsir hissədəki rəqəm sayları bərabər deyil. Bərabərləşdirək 3-ün sonuna, yəni kəsir hissənin sonuna 2 dənə 0 yazsam, digər ədədin kəsir hissəsindəki rəqəm sayları eyni olacaq. Eyniləşdirmi? Bəli. İndi isə toplayaq. 0-ın üstünə 8, 8, 0, 0 edir 0. 3-ün üstünə 0, 3. Virgülümüzü qoyuruq, keçirik tam hissəyə. 1-ün üstünə 8, 9. 8 olduğu kimi qalacaq. Çünki burada yəni üstündə heç bir ədəd yoxdur ki, toplayım. Cavabım nə oldu? 89 tam 1308 yazıram. 89 tam 1308. Bu nəyin cavabıdır? Cavabıdır. Bu ikisinin. Bax, bu iki toplananın cavabıdır. Topladıq. Etdi nə? 89 tam 1308. Üstə gəl nə? 21 tam %17 yazıram. 21 tam %17. Bərabər qoyub toplayaq. Deməli, yazıram. 89 tam 1308. Üstə gəl nə? 21 tam. Aha, 21-də təklik nədir? 1-dir. Onluq nədir? Yəni, təkliklər mərtəbəsində 1 yazılıb, onluqlar mərtəbəsində 2 yazılıb. 89 tam 1308-də təkliklər mərtəbəsində 9 yazılıb, onluqlar mərtəbəsində 8 yazılıb. Təkliyi təkliyin, onluğu onluğun altından yazmalıq. Deməli, təkliyin altında 1 yazdım, onluğun altında da 2 yazdım. Virgülümü qoydum. Nə oldu? 21 tam %17. Toplayaq. Kəsir hissədəki rəqəm sayılarını bərabərləşdirmək üçün hansı ədədin kəsir hissəsindəki rəqəm sayı azdırsa, həmin ədədin kəsir hissəsinin sonuna 0 əlavə edirik. Bir dənə 0 əlavə etsəm, görürəm ki, 3 burada, 3 burada. Yəni ki, bərabər oldu. İndi isə toplayaq. 8-in üstünə 0 edir 8. 0-ın üstünə 7 edir 7. 3-ün üstünə 1, 4. Virgülümü qoyuram, keçirəm tam hissəyə. 9-un üstünə 1, 10. 0 yazıram, 1 yadda. 8-in üstünə 2, 10. Yadımda da 1 var idi. Üstünə gəldim, elədi 11. Cavab nə oldu? 110 tam
Minde 478. Böyle birinci misalı bitirdik. Geçe indi ikinci tapşırığın ikinci misalına. Neyini karışık ədədləri onluq kəsirlərə çevirib daha sonra toplayırıq. Deməli, baxaq, nə yazılıb burada? 16 tam mində 34 çıx, 5 tam %9. Deməli, burada çıxməməlidir. Əvvəlcə nə etməliyik? Qarışıq ədədləri onluq kəsirə çevirməliyik. Necə çevirəcək? Birinci tama baxırıq. Nə yazılıb? 16 tam. Yazaq. 16 tam. Aha. Nə deyir? Mində 34 deyir. Deməli, virgüldən sonra sürəti yazacağım 34 və baxıram ki, virgüldən sağda, yəni virgüldən solda 2 rəqəm yazmışam. Məxrizdə isə 3 sıfır var. Biz de bilirik ki, öğrenmişik ki, evvelki derslerden, məxrizdə neçə sıfır varsa, virgüldən sonra da o kadar rəqəm sayı olmalı. 3 sıfır var, deməli 3 rəqəm olmalı, ama ikisi yazılıb burada. Deməli 34, 3, 4 yazılıb. 3-ün əvvəlinə bir dənə sıfır əlavə etsəm nə olacaq? 16 tam mində 34 olacaq. Bəli, düz yazdıq. Çıx, nə? 5 tam %9. Bu qarışıq ədədi onluq kəsirə çevirmək üçün nə edəcəyik? Birinci tam hissəni yazacaq. 5 tam, aha. Nə deyir? %9 deyir, düzdür. Baxıram ki, surətdə bir rəqəm var, məxrizdə 2 sıfır var. Deməli, 9-u yazdıq, surəti yazdıq virgülün sağında, virgüldən sonra və baxıram ki, məxrizdəki sıfır sayı ilə virgüldən sonraki rəqəm sayı uyğunlaşmır. Sayılar bərabər deyil. 9-un əvvəlinə bir sıfır əlavə etsəm nə olacaq? Rəqəm sayı ilə sıfır sayı bərabərləşdi. Məxrizdəki sıfır sayı bərabərləşdi. 2 sıfır, 2 rəqəm, düzdür. Virgüldən sonra 2 rəqəm var, məxrizdə 2 sıfır var, düz yazmışıq. İndi isə çıxaq. Yazıram. 16 tam mində 34 çıx. 5 tam. 5 nədir? Tam hissəyə aiddir. Və nədir? Təklik mərtəbəsindədir. Aydın oldu. Deməli, təkliyin altından 5 yazmalıyıq. Buradan xeyir. Niyə? Çünki təklik mərtəbəsinin altından yazmadım mən. Onluğun altında yazdıq. Deməli, gəlin 16 tamda təklik mərtəbəsini müəyyən edək. Təklik, onluq. Təkliyin altında təkliyi yazarlar. 5 tam. %9. İndi isə çıxma əməlini yerinə yetirək. Rəqəm saylarını kəsir hissəsindəki rəqəm saylarını bərabərləşdirmək üçün nəyəcəyik? Hansında azdırsa həmin kəsrin sonuna sıfır əlavə edəcək. Əlavə etdim. 3 burada, 3 burada oldu. Düzdür. Yəni, birinci ədədin kəsir hissəsindən 3 rəqəm oldu. İkinci ədədin kəsir hissəsindən 3 rəqəm oldu. İndi isə çıxma əməlini yerinə yetirək. 4-dən 0 çıxıram. 4. 3-dən 9 çıxa bilirəm. Xeyr. 0-dan heç nə götürə bilmədiyim üçün 6-dan 1 onluq götürdük. Qoyduq üzərinə elə də 13. 13-dən 9 çıxsam neçə eləyəcək? Edəcək 4. Burada nə qaldı? 9. 9-dan 0 çıxıram. 9. Virgülünü qoyub tam hissəyə keçirik. 6-dan 1 dənə götürmüşdük. Nə qaldı? 5 qaldı. 5-dən 5 çıxırıq. 0. 1 isə olduğu kimi yazılacaq. Cavab nə oldu? 10 tam. Mində 944. Belə, ikinci tapşırığı da bitirdik. Çox rahat, çox asandı. Artıq su kimi bilirik. Yəni, çox rahat şəkildə həll eləyirik. İndi isə keçirik üçüncü tapşırığa. Aha, baxırıq üçüncü tapşırığa. Bizdən nə istəyir? Bizə deyir ki, onluq kəsir şəklində yazmaqla hesablayın. Yenə də eyni qayda onluq kəsir çevirib hesablamalıyıq. Birinci nə edirik? Onluq kəsir çeviririk. Daha sonra da hesablayırıq. Çıxmadısa çıxırıq. Üstə gəldisə üstə gəlirik. Yəni topluyuruq. Baxaq. 80 üstə gəl 5 yazaq. 80 üstə gəl 5 üstə gəl. Nə yazılıb? Onda 3 adi kəsir verilib. Biz bunu nəyə çevirəcək? Onluq kəsirə. Onluq kəsirə çevirmək üçün qabağına baxırıq. Tam hissəsinə baxırıq. Heç nə yoxdur. Deməli nə yazacağım? 0 tam. Nə? Onda 3 yazaq. Onda 3. Baxıram ki, virgüldən sonra bir rəqəm var, məxrəzdə bir sıfır var. Deməli, düz yazmışam. Üstə gəl. %6. Tam hissədə heç nə yoxdur. Deməli, olacaq 0. Tam. Nə? %6. Məxrəzdəki 0 sayı qədər virgüldən sonra rəqəm olmalıdır. 2 sıfır var, 2 rəqəm olmalıdır. Deyir, %6. Surətdə bir rəqəm var. Surəti yazırıq virgüldən sonra 6-nı. Və baxıram ki, 2 rəqəm yox, 1 rəqəm oldu. 2 rəqəmə tamamlamaq üçün nə etməliyəm? 6-nın əvvəlinə 0 əlavə etməliyəm. Nə oldu? Virgüldən sonra 2 rəqəm oldu. Məxrizdə də həqiqətən 2 sıfır var. Sıfırların sayı qədər virgüldən sonra rəqəm oldu. Düz yazdıq. İndi isə toplayaq. Deməli, sütunla yazıb toplayacağım. 80-in üstünə 5 gəldik. Nə oldu? 85. Bunu şifahi edə bilirik də. 85. Üstə gəl nə? 0 tam onda 3. Və üstə gəl 0 tam %6. Bərabər qoyaq, hesablayaq və cavabı yazaq. Təbii ki, sütun şəklində qıraq da toplayıb yaza bilərsiniz. Və yaxud bu cür yox, sadəcə sütun formasında yazıb toplaya bilərsiniz. Fərqi yoxdur. Yazırıq. 85 üstə gəl 0 tam. Aha.
Mən sıfırın hansı mərtəbənin altında yazıldığını, yazılacağını müəyyən etməliyəm. Sıfır nədir? Təklik mərtəbəsindədir. Mən təkliyin altında təkliyi yazırıq axı. Deməli sıfır təkliyin altında yazılmalı. Təklik mərtəbəsinin altında yazılmalıdır. 85-də təkliyi hansıdır? 5, onluq isə 8-dir. Deməli 5-in altında 0 tam yazıldı. 0 tam onda 3, bəli kəsirsən də yazdıq. Üstə gəl nə? 0 tam %6. Tez yazıram. 0 tam %6. Deməli, ədədləri toplamaq üçün nə etməliyik? Kəsr hissəsindəki rəqəm sayılarını bərabərləşdirməliyik. Ən sonuncu ədəddə kəsr hissədə 2 rəqəm var. Digərlərində 1, digərində isə, yəni kəmbərində isə heç yoxdur. Nə etməliyik? Deməli, 0 əlavə etməliyik sonlarına. 3-ün sonuna 1 0 əlavə etdim. Yəni kəsr hissənin sonuna 0 əlavə etdim. Və nə oldu? Bu ədədlərin kəsr hissələrindəki rəqəm sayıları bərabər oldu. Keçirik növbəti ədədə vergül qoyuram. Kəsir hissə yazmalıyam da. Tamdan sonra vergül qoyuram. 2 dənə 0 yazıram və rəqəm sayları bərabərləşdi kəsir hissədə. İndi isə toplayaq. 0, 0 edir 0. Üstünə də 6 gəldim. Etdi 6. 0-ın üstünə 3, 3. 3-ün üstünə 0 elədi 3. Vergülümü qoyub keçirəm tam hissəyə. 5-in üstünə 0, 5. Üstünə 0 yenə 5. Təbii ki. 8-in altında, yəni onluq mərtəbəsində heç bir ədəd yoxdur ki toplayım. Olduğu kimi yazacağım. Cavab nə oldu? 85 tam. %36 oldu. Keçək növbəti misala. Üçüncü tapşırığın ikincisinə keçək. Lövhəni silim. Nə edirik? Onluq kəsirləri, daha doğrusu adi kəsirləri onluq kəsirə çeviririk. Daha sonra isə hesablayırıq. Nə yazılıb? 5. Üstə gəl. Adi kəsir formasında verib onda 4. Onda 4-ü onluq kəsirə çevirmək üçün nə edirik? Qarşısına baxırıq. Tam hissədə heç nə yoxdur. 0 tam yazırıq. Onda 4. Aha. Kəsirin surətini yazırıq vergüldən sonra və baxıram ki, vergüldən sonra bir rəqəm yazdım. Məxrəcdə 1 0-dır. 0 sayı qədər vergüldən sonra rəqəm var. Deməli bu düzdür. Üstə gəl. Nə yazılıb? 1000-də 7 yazılıb. Aha. Tam hissə yoxdur. Deməli tam hissənin yerinə 0 yazıram. 0 tam. Nə? 1000-də 7. Məxrəcdə 3 0 var. Deməli vergüldən sonra 3 rəqəm olmalıdır. Birini yazırıq 7. Bəs digərlərini eləyəcəyik. Digərlərini də tamamlamaq üçün, yəni vergüldən sonrakı rəqəm sayını 3-ə tamamlamaq üçün nə etməliyik? 7-nin əvvəlinə 2 dənə 0 yazmalıyıq ki, olsun nə? 1000-də 7 olsun. Yaxşı? Çünki 1000-də 3 0 var. Məxrəcdə olan sıfırların sayı qədər vergüldən sonra da rəqəm olmalıdır. 3 rəqəm 3 0 düzdür. Bərabər qoyaq və hesablayaq. 5, üstə gəlinə 0 tam onda 4. Toplayaq. Təkliyin altında təkliyi yazdıq. Baxıram ki, deməli, yuxarıda kəsirsədə rəqəm yoxdur. Virgül qoyuruq kəsirsə yaratmaq üçün. Eyniyirik, 0 yazdıq. Bu rəqəm sayı bərabərləşdi. Yəni, əslində burada 0 var, sadəcə silinib də. Düzdə silinə də bilər, silməyə də bilər. Əlavə etdik, çünki bir mahiyyəti yoxdur. Əlavə etdik 0-ı və rəqəm sayılarını kəsirsə də bərabərləşdirdik. İndi isə toplayaq. 0-ın üstünə 4, 4. 5-in üstünə 0 elədi 5. Tam virgülümüzü qoymamış keçməyək. Deməli, kəsirsəni toplayırıq. 0-ın üstünə 4, 4. Virgülümü qoyuram, keçirəm tam hissəyə. 5-in üstünə 0 edir 5. Deməli, 5 ilə 0 tam onda 4-ü topladım. Nə etdi? 5 tam onda 4 etdi. Sonra üstə gəl, bu qalıbda. Üstə gəl nə? 0 tam 1000-də 7. Bərabər qoyub hesablayaq. 5 tam onda 4, üstə gəl 0 tam, vergül vergülün altında, təkliyin altında olur. 1000-də 7. Kəsir hissədəki rəqəm sayları bərabər deyil. Bərabərləşdirmək üçün hansı ədəddə kəsir hissədə rəqəm sayı azdırsa, həmin ədədin kəsir hissəsinin sonra nə əlavə edirik? 0 əlavə edirik. Baxıram ki, burada 3 rəqəm var kəsir hissədə, burada isə 1 dənə var. Deməli, nə etməliyəm? Bunun sonuna, yəni bu kəsirin sonuna nə əlavə etməliyəm? 0. 1 dənə əlavə etdim, bərabərləşmədi. 1 dənə əlavə etdim, indi bərabər oldu. Toplayaq. 0-ın üstünə 7, 7. 0, 0, yenə 0. 4-ün üstünə 0, 4. Vergülümü qoyuram, keçirəm tam hissəyə. 5-in üstünə 0, edir 5. Cavab nə oldu? 5 tam 1000-də 407 oldu. Yazaq, 5 tam 1000-də 407. İkinci misalı da bitirdik. Keçirik 3-cü tapşırığın 3-cüsünə. Deməli, növbətiyə baxırıq. Nə yazılıb? 1 üstə gəl yazaq. 1 üstə gəl. Nə? %5. Amma tam hissə yoxdur. Deməli, nə olacaq? 0 tam %5 yazdım. %5-dir bu, xeyr. Çünki məxrəcdə 2 0 var. Vergüldən sonra bir dənə rəqəm yazmışam. Sıfırların sayı qədər rəqəm olmalıdır. Qaydamız budur. Deməli, 5-dən əvvəl bir dənə 0 əlavə etsəm, yazsam, nə olacaq? 0 tam %5 olacaq. Yaxşı. Üstə gəl. Keçirik növbətiyə. Nə yazılıb? 1000-də 16.
Tam hissede hiç ne yoktu. Ne yazacağım? 0 tam. Aha. Minde 16. Minde 3 tane 0 var. Surette 2 tane rəqəm var. Yazdım o 2 tane rəqəmi. Ve bilirik ki, məxrəcdeki 0 sayı kadar rəqəm olmalıdır. İkisini yazmışıq. Bir tane de əvvəlinə əlavə etdim. Oldu 3 rəqəm. İndi məxrəcdeki 0 sayıyla virgüldən sonraki rəqəm sayı beraber oldu. İndi isə toplayaq. 1 üstə gəl. Daha doğrusu bir cədə gəl. 1 üstə gəl nə? 0 tam %5. Toplayaq bunu. Rəqəm sayıları kəsirsə də bərabər olmalıdır. Birin əslində kəsirsəsində nə var? Sıfırlar yazılmayıb da düzdür. Bilirik də əslində bundan sonra da sıfırlar yazılmayıb. Düzdür, bunları bilirik. Aha. Nə edirik? Toplayırıq. Gəlin toplayaq. Sıfırın üstünə 5. 5. 0, 0. Edir 0. Virgülümüzü qoyuruq. Keçirik tam hissəyə. Birin üstə 0 edir 1. Yazaq. 1 tam %5. Üstə gəl nə? Bu qalıb. Baxın, bu qalıb. Bunları topladıq. Elədi 1 tam %5. Üstə gəl 0 tam. Mində 16. Bərabər qoyub hesablayaq. Bir dəqiqə lövhənin müəyyən qismini silim. Yazırıq. 1 tam %5. Üstə gəl 0 tam. Təkliyin altında təkliyi yazdıq. Mində 16. Aha. Baxırıq ki, təkliyin altına təklik, onda birin altına onda bir, yüzdə birin altına yüzdə bir, mində birin altına mində bir. Amma baxanda nə görürəm? Birinci ədədin kəsir hissəsindəki rəqəm sayıları azdır. Üçə tamamlayaq mı? Bəli, tamamlayaq. Nəyin əməliyik? Sonuna sıfır əlavə etməliyik. Etdim. Oldu 3. İndi isə nəyin edirik? Toplayırıq. 0 üstə gəl 6, 6. 5 üstə gəl 1, edir 6. 0 üstə gəl 0, edir 0. Virgülümü qoyuram, keçirəm tam hissəyə. 1-in üstünə 0, etdi 1. Cavab nə oldu? 1 tam mində 66 oldu. Aha. İndi baxın bura, məsələn, 1-in üstünə 0 tam %5 gəlir. Bunu şifahi də artıq eləyə bilərsiniz. Çünki tam hissə nədir burada? 1-dir. Kəsir hissə yoxdur ki, yoxdur. Deməli, tamla tamı toplayıb cavabı yaza bilərik. Bəli, 1-in üstünə 0 eləyir 1. Deməli, cavabım nə oldu? 1 tam %5. Bəli, həqiqətən də 1 tam %5 oldu. Gördünüz nə rahat? Yəni, bu cür də toplamaq olar. Özümüzü öyrəşdirək nəyə? Şifahi toplamağa. Növbəti tapşırığa keçəcəyim üçün səhifəni təzdən açıram. 92-ci səhifədəyik və növbəti tapşırığımız olacaq 4. Qələmimizin rəngini qırmızı edək və tapşırığımızı həll edək. 4-cü tapşırığa baxırıq. 4-cü tapşırıq 2 hissədən ibarətdir. 4 yazıram, 4-ün birincisinə baxırıq. Nə deyir? 12 tam %6, 12 tam, 12 tam %6 ədədi ilə 10 tam mində 1-in fərqini tapın. Aha, sözlə veriblər, biz misal şəklində yazacaq, ifadə şəklində yazıb hesablayacaq. Gəlin bir də oxuyaq, deyir ki, 12 tam. Tamı nə dedi? 12 tam. Yazdım, 12 tam. Tam deyəndə artıq virgülümüzü qoyuruq. Düzdür, tam istəyən işimiz bitdi. 12 tam, %6. Deməli, yüzdə, onda, mində deyəndə oranı yazmırıq. Kəsirsə yazılmırdı, kəsir məxrəc hissəsi yazılmırdı, amma surət hissəsi yazılırdı, düzdür. Məxrəcdə nədir? Yüzdə. Surətdə nədir? 6. Deməli, 6-nı yazırıq. Və məxrəcdə 2 sıfır olduğu üçün, deməli, virgüldən sonraki rəqəmlərin sayında sıfırların sayı qədər etməliyik. Nə deyir? 12 tam %6. %6. Yüzdə 2 sıfır var, amma biz nə yazmışıq? Bir dənə rəqəm yazmışıq altına. 2 sıfırın sayı qədər olmalıdır. 2 sıfır varsa 2-yə tamamlamalıyıq rəqəm sayını. Ona görə də 6-nın əvvəlinə bir dənə sıfır əlavə etdim. Oldu nə? 12 tam %6. Yaxşı. Aha. Deyir ki, 12 tam %6 ədədi ilə 10 tam mində 1-in fərqini tapın. Fərqini deyirsə, deməli, nə edəcəm? Çıxacağım. Aha. 10 tam, 10 tam. Tam deyəndə virgülümüzü qoyuruq. 10 tam. Mində 1-in. Mində 3 sıfır var. Deməli, virgüldən sonra 3 dənə nə olmalıdır? Rəqəm olmalıdır. Düzdür, biz bilirik də, məxrəcdə neçə sıfır varsa, o qədər də virgüldən sonra rəqəm olmalıdır. Mində 3 sıfır olduğu üçün, baxın, mindədir. Mində 3 sıfır olduğu üçün, deməli, 3 rəqəm olmalıdır. Mində 1. Yazdım 1-i və mində 1 deyil. 3 dənə 0 var. Deməli, 3 dənə rəqəm olmalıdır. Amma 1-ni yazmışam. Bu səbəbdən nə eləməliyik? 1-i 3-ə tamamlamalıyıq. Yəni, 1 dənə rəqəm var, 3 rəqəm eləməliyik. Buna görə də 1-in əvvəlinə 0 yazacağım. 2 dənə 0 yazdım. Həqiqətən də 3 dənə 0-ın sayı qədər oldu. Yəni, 3-ə tamamlandı. Məxrəcdəki 0 sayı qədər virgüldən sonra rəqəm sayı oldu. 3 rəqəm, məxrəcdə 3 0. Düzdür. 12 tam %6-dan çıxmalıyıq. 10 tam mində 1-i. Şərtə əsasən çıxmalıyıq. Bərabər qoyaq və çıxaq. 12 tam %6 çıx. 10
tam tekliğin altında. Tekliği onluğun altında onluk. On tam. Ne? Minde bir. Aha. Kəsr hissədəki rəqəm sayılarını bərabərləşdirmək üçün 12 tam %6 ədədinin kəsr hissəsinin sonuna bir dənə 0 yazırıq. Artıq rəqəm sayı kəsr hissədə bərabər oldu. 3 rəqəm, 3 rəqəm. İndi isə çıxaq. 0-dan 1 çıxmaq olmur. 6-dan 1 onluq qoyduq, elə də 10. 10-dan 1 çıxırıq, etdi 9. Burada nə qaldı? 5 qaldı. 5-dən də 0 çıxan da eləyir 5. 0-dan 0 çıxsam yenə 0. Virgülümü qoyub tam hissəyə keçirəm. 2-dən 0 çıxsam 2. 1-dən 1 çıxsam 0. Amma qabaqda 0 yazılmır. Düzdür, mənasızdır, o mənasız 0-dır. Orada nə önəmi var? Yazsam nə olur? 0-2 tam. Neyinirəm 0-2 tam deyə? Belə 2 tam deyərəm də düzdür. Yazırıq cavabımız neçə elədi? 2 tam 1059 etdi. Keçək ikinciyə. Dördüncü tapşırığın ikincisinə. Nə deyir bizə? 0 tam. Mində 9-la. Aha, baxın hissə oxudum. 0 tam. 0 tam dedik, virgülü qoyduq. Düzdür? Nə deyir? 0 tam yazdım. 0 tam virgülümü qoydum. Mində, deməli kəsr hissədə neçə 0 olmalıdır? Mində deyir, 3 0 olmalıdır. Mində 9-la. 9-u yazdım virgüldən sonra və bilirəm ki, kəsr hissədə 3 0 var. Deməli, virgüldən sonrakı rəqəm sayda 3 olmalıdır. Birini yazmışam, 3-ə tamamlamaq üçün nə edəcəm? 9-un əvvəlinə 2 dənə 0 əlavə edəcəm. Oldu nə? 0 tam mində 9. Aha. 0 tam mində 9-la 0 tam 10 mində, aha, 10 mində 6-nın fərqini tapır. Yenə fərqini deyir. Fərq deyirsə nə edəcək? Çıxacaq. Aha, bizə deyir ki, 0 tam, 0 tam, 0 tam, 0 tam dedi, tez yazaq da 0 tam. 10 mində, uşaqlar, 10 mində. 10 min nə idi? Bir dənə yazaq, 10 min. 10 mində neçə dənə 0 var? 4 dənə 0 var. Düzdür, deməli, məxrəc neçə 0-lıdır? 4 0-lıdır. Bunu yadımızda saxlayırıq. Məxrəc neçə 0-lıdırsa, deməli, virgüldən sonraki rəqəm sayı da o qədər olmaz. Neçə 0 idi? 4 0. 10 mində 4 dənə 0 var. Tez lövhəni silim. Yadımızda qaldı da, 10 mində deyirsə, deməli, 4 0 olacaq məxrəcdə və məxrəcdə 4 0 olduğu üçün virgüldən sonra 4 dənə rəqəm olmalı. Deyir ki, 10 mində 6-nın, 6-nı verib yazaq tez. 10 mində 6-nın yazdım, deməli, virgüldən sonra, virgüldən sağda 6-nı və deyir ki, 10 mində 6, 10 mində. Bilirik ki, 4 dənə 0 varsa, 0-ların sayı qədər virgüldən sonra rəqəm olmalı. Birini yazmışam, neçəsi qalıb? 4-dən 1-ni yazmışam. Neçəsi qalıb? 3-ü qalıb. Deməli, 3 dənə 0 6-nın əvvəlinə əlavə etməliyəm. Oldu nə? 0 tam 10 mində 6. Bərabər qoyaq və fərqi tapaq. 0 tam mində 9-dan çıxacam 0 tam 10 mində 6-nı. Aha. Baxıram ki, kəsr hissədəki rəqəm sayıları bərabər deyil. Bərabərləşdirmək üçün hansı ədədin kəsr hissəsindəki rəqəm sayı azdırsa, həmin ədədin kəsr hissəsinin sonuna 0 əlavə edirəm, etdim və bərabərləşdi. 0-dan 6 çıxa bilmirəm, 9-dan 1 onluq qoyduq, elədi 10. 10-dan 6 çıxıram, edir 4. Aha. 9-dan 1 dənə qoyduğum üçün, yəni 1 dənə verdiyim üçün bu tərəfə nə qalmışdı burada? 8. 8-dən 0 çıxıram, 8. 0-dan 0 çıxıram, 0. 0-dan 0 çıxıram, yenə 0. Virgül qoyub tama keçirəm, 0-dan 0 çıxıram, edir 0. Cavabım nə oldu? 0 tam 1, 2, 3, 4. 4 rəqəm. 4 rəqəm hansındaydı? 10 mində. Deməli, nə deyəcək? 4 0 hansındaydı? 10 mində. Deməli, nə deyəcək? 0 tam 10 mində 84. Yaxşı, oxunuş qaydası elə idi. 0 tam 10 mində 84. Niyə 10 mində? Çünki virgüldən sonra, virgüldən sağda 4 dənə rəqəm var. Əgər 4 rəqəm varsa, deməli, məxrəc neçə 0-lıdır? 4 0-lıdır. 4 0-lı olan ədəd hansıdır? 10 mində. Deməli, nə olacaq? 0 tam 10 mində 84. 4-cü tapşırığın ikincisi də bitdi. Ən yaxşı səhifəni təzən açım. Dördü bitirdik, keçirik 5-ə. Nə deyir bizə? Onluq kəsirlərlə yazın və müqayisə edin. Deməli, verilmiş şərtə uyğun olaraq, verilmiş şərtdəki ədədləri nə etməliyik? Onluq kəsir formasında yazmalıyıq, daha sonra da müqayisə etməliyik. 5-in birincisinə baxırıq. 5 qoydum, 1 yazdım. Aha, deyir ki, 1-in 10-da 1-i. 1-in 10-da 1-i nə deməkdir? 1-in 10-da 1-i elə 10-da 1-in özü deməkdir. 10-da 1-i onluq kəsirə çevirəcək. Nə olacaq? 0 tam 10-da 1. Tez yazıram. 0 tam 10-da 1. Aha. Və deyir ki, 1-in 1000-də 1-i. 1-in 1000-də 1-i elə nə deməkdir?
Deməli, elə mində bir deməkdir. Sıfır tam mində bir. Yaxşı, çevirdiyi onluq kəsir olduğuna sıfır tam mində bir. Mində bir. Bir yazdım. Mində 3 dənə sıfır var. 3 rəqəm olmalıdır virgüldən sonra. Bir dənəsini yazdım. İkisi çatmır. İkisini də əlavə etdim əvvəlin. Oldu nə? Sıfır tam mində bir. Aha. Deməli, birin onda biri elə sıfır tam onda birdir. Birin mində biri də elə sıfır tam mində birdir. Və deyir ki, bunları müqayisə edin. Müqayisə edəndə nə edirdik? Birinci tama baxırdıq. Tama baxdıq. Sıfır, sıfır. Eynidir. Keçirik kəsir hissəyə. Tamdan işimiz bitir. Keçirik kəsir hissəyə. Onda birlərə baxırıq. Birdir. Onda bir də sıfırdır. Bir, sıfırdan böyükdür. Yaxşı, deməli, sıfır tam onda bir böyükdür. Nədən? Sıfırdan mində birdən. İkinciyə baxırıq. Nə yazılıb? 15 dənə yüzdə bir. 15 dənə yüzdə bir nə deməkdir? 15 dənə yüzdə bir yüzdə 15 deməkdir. Haradan bilinən? 2 dənə onda bir nədir? Toplasaq neçə eləyəcək? Məxrəcləri bərabərdir. Toplasaq, məxrəc olduğu kimi qalacaq. Surətləri toplayacaq. Bir üstə gəl, bir elədir ki, düzdür. 2 dənə bir, 2 deməkdir. İndi deyir ki, 15 dənə yüzdə bir. Məxrəc olduğu kimi qalacaq. Surətdə də 15 dənə bir. Nə eləyəcək? Toplayacaq, eləyəcək 15. Deməli, nə oldu? %15 oldu. 15 dənə yüzdə 1, %15 deməkdir. Onu da onluq kəsirə çevirsəm nə olacaq? 0 tam %15 olacaq. Bir də deyirəm, 15 dənə yüzdə 1 nə deməkdir? Məxrəclər olduğu kimi qalır, məxrəc olduğu kimi qalır, surətləri toplayıram. 15 dənə 1-i toplasam nə edəcək? 15 eləyəcək. Deməli, 15 dənə yüzdə 1 elə %15 deməkdir. %15-i də onluq kəsirə çevirsəm nə olacaq? Tam hissə yoxdur. 0 yazdım. 0 tam %15 olacaq. Aha. İndi keçirik digərinə. Deyir ki, 135 dənə mində bir. Yenə məxrəc nədir? Mindir. Olduğu kimi qalacaq məxrəc. Min. Aha. Daha sonra surətdə nə olacaq? 135 dənə biri toplayacağım. Edəcək nə? 135. Yazacağım surətdə. İndi isə bunu onluq kəsirə çevirək. Nədir bu? Mində 135. Onluq kəsirə çevirmək üçün nə edirik? Tama baxırıq. Nədir bu? 0 tam. 0 tam. Mində 135. Yazıram 135-i və baxıram ki, virgüldən sonra 3 rəqəm var, məxrəcdə 3 sıfır var. Deməli, düz yazmışam. Məxrəcdəki sıfır sayına virgüldən sonraki rəqəm sayı uyğundur, bərabərdir. Deməli, düz yazmışıq. 0 tam, %15 ilə 0 tam, mində 135-i müqayisə edək. Tamlar eynidir. Keçirik onda birlərə. Onda birdə birdir, onda birdə birdir. Eynidir. Keçirik yüzdə birə. Yüzdə birdə 5-dir, yüzdə birdə 3-dir. 5, 3-dən böyüktür. Deməli, 0 tam %15, 0 tam mində 135-dən böyüktür. Yaxşı. Deməli, 5-ci tapşırıq da bitdi. Keçirik 6-cıya. Beş bitti, keçək 6-ya. 6 nə deyir bizə? Deyir ki, aha, deyir ki, ədəd oxu üzərindəki hərflərin qiymətinə görə ifadələrin qiymətini tapın. Ədəd oxunun üzərində hərflər veriblər və deyir ki, bizə, yəni bu hərfləri müəyyən elə ki, hansı ədəddir, daha sonra da ifadələrin qiymətini tap. Nə yazıb? D çıx, mötərdə daxında A üstə gəl B. Aynə B-ni buradan tapacağıq, D-ni tapacağıq hansı ədəddir, yerinə qoyub hesablayacaq. Bu qədər sadədir. Yaxşı, ədəd oxuna baxaq, görək nə var, nə yox ədəd oxunda. Ədəd oxuna baxaq və hansı hərfin, deməli, hansı ədəd olduğunu müəyyənləşdirək. Yaxşı, deməli, 0 ilə 1 arası 10 bərabər hissəyə ayrılıb və tapırıq ki, A hansındadır? Aha, A nəyə düşür? Sayaq, 0 tam, nə? 0 tam onda 1, 0 tam onda 2, 0 tam onda 3, 0 tam onda 4, düz saydım. Aha, 0 tam onda 5, 0 tam onda 6 və 0 tam onda 7. Deməli, A nə oldu? 0 tam onda 7 oldu. Bunu yazacaq indi, birazdan qrafda. Keçək növbətiyə. Baxıram ki, B-ni özləri yazıblar. 1 ilə 2-nin arasında yerləşir 1. Deməli, daha doğrusu B. Deməli, 1 tam neçəsədir, düzdür. 1 tam neçədir, baxaq, baxın. 1 tam onda 1, 1 tam onda 2, 1 tam onda 3, 1 tam onda 4, 1 tam onda 5, 1 tam onda 6. B 1 tam onda 6'dır. C-ni müəyyən edək. C neçə ilə neçənin arasında, yəni hansı tam ədədlər arasında yerləşir? 2 ilə 3-ün arasında yerləşir. Yaxşı. 2 tam olub da, düzdür, artıq 2 tam olub 3-ə doğru gedir. 2 tam onda 1, 2 tam onda 2. Deməli, C nə imiş? 2 tam onda 2 imiş. Bunu da yazdıq. Keçək D-yə. Aha. Və uşaqlar, deməli, hər birinin arası 10 bərabər hissədən ibarətdir. Bunu da bilirik. Keçirik D-yə. Aha. 3 ilə nəyin arasında yerləşib? 4-ün arasında yerləşib, amma göstərmirlər. Düzdür, yazmayıblar. Və biz bilirik ki, 10 bərabər hissədən ibarətdir. Bunu da bilirik. Yəni 3 ilə 4-ün arasında 10 bərabər hissədən ibarətdir. Və baxaq görək D nədir? 3 tam artıq 3 olub 4-ə doğru gedir. Nə olacaq? 3 tam onda 1. Bəli, 3 tam onda 1, 3 tam onda 2, 3 tam onda 3, 3 tam onda 4 bu şəkildə gedir. Deməli nə oldu? 3 tam
onda bir oldu. İndi isə bunu balaca edib növfədə yazıram ki, fikrimiz yayılmasın. A nəyə bərabər oldu? 0 tam onda 7-yə. Virgül. B nəyə bərabər oldu? 1 tam onda 6-ya. Yazırıq ki, gözümüzün qabağında olsun, rahat işləyək. Virgül. Və C nəyə bərabər oldu? 2 tam onda 2-yə. Virgül. D isə 3 tam onda 1-ə bərabər oldu. Aha, indi isə ifadələrin yerində bunları qoyub hesablayacaq. Çox rahat, çox asan. Hər bir hərfi uyğun ədədi müəyyənləşdirdik. İndi isə hesablayaq. Birinci ilə başlayaq. 1. Nə deyir? Köçürəkdən yaxşı. D, çıx, mötərzə, A üstə gəl B. D nədir? Tapmışıq da 3 tam onda 1-dir. Bərabər qoyuram. 3 tam onda 1. Çıx, mötərzəni açıram. A nədir? 0 tam onda 7. Üstə gəl B. Yəni nə? 1 tam onda 6. Hesablamağa nə var ki? Bilirik ki, birinci nəyə hesablayacaq? Mötərzənin içini. Deməli, mötərzənin kənarındakı olduğu kimi qalacaq. 3 tam onda 1. Çıx, nə? Mötərzənin içini toplayaq, tapaq ki, görək nə yazacaq orada. 0 tam onda 7, üstə gəl. 1 tam onda 6. Onda 1-lər mərtəbəsində baxırıq. 7-nin üstünə 6 gələndə edir 13. 3 yazıram. 1 yadda virgül qoyub tam hissəyə keçirəm. 0-ın üstünə 1 gəldim. 1 yadımda da 1 var. Üzərinə əlavə elədim. Elə də 2. Deməli, cavab nə oldu? 2 tam onda 3. Növfəni test edək. Aha. Nə edirik? 3 tam onda 1-dən çıxırıq. 2 tam onda 3-ü. Çıxaq. Təkliyin altında təkliyi, onda 1-in altında onda 1 yazdıq. 1-dən 3 çıxa bilmirəm. 3-dən 1 onluq verdim, elə də 11. 11-dən 3 çıxdım, etdi 8. Virgül qoyub keçirəm tam hissəyə. Burada nə qaldı? 3-dən 1-ni vermişəm, 2 qaldı. 2-dən 2 çıxanam 0. Cavab nə oldu? 0 tam, onda 8. Bəli, artıq birincini həll etdik. Keçirik ikinciyə. A-nı, B-ni, C-ni, D-ni biləndən sonra həll etməyə nə var ki, düzdür? Keçirik ikinciyə. Olduğu kimi köçürək. 7, çıx. Mötərzə açırıq. B üstə gəl C, üstə gəl D. Mötərzəni bağlayırıq və yerinə qoyub həll edirik. 7, çıx. B-miz nədir? 1 tam onda 6. Üstə gəl C, yəni 2 tam onda 2. Və üstə gəl D, yəni nə? 3 tam onda 1. Mötərzəni bağlayırıq. Təbii ki, birinci mötərzənin içini yerinə yetirəcək. Mötərzənin içindəki əməli yerinə yetirəcək. 7, çıx. Mötərzənin içindəki ədədləri toplayaq. 1 tam onda 6, üstə gəl. 2 tam onda 2, üstə gəl, 3 tam onda 1. Toplayaq. 6-nın üstünə 2, 8, 8-in üstünə 1, 7, 9 yazdıq. Virgülü qoyub tam hissəyə keçirik. 1-in üstünə 2, 3, 3-ün üstünə 3, 7, 6. Nə oldu cavabımız? 6 tam onda 9 yazdım. 7 çıx, 6 tam onda 9. Bərabər qoyuruq və çıxırıq. 7 çıx, 6 tam onda 9. 7 də tamda da düzdür, təklik mərtəbəsidir. Bəli. Çıxaq. Baxıram ki, kəsirsədəki rəqəm sayları bərabər deyil. Virgülü qoyub, bura bir 0 əlavə etsəm, bərabər olacaq. İndi isə çıxaq. 0-dan 9 çıxa bilmirəm, 7-dən 1 onluq verdim, etdi 10. 10-dan 9 çıxanda edir 1, virgülü qoyub keçirəm tam hissəyə. Burada nə qalmışdı? Bir dənə vermişəm, axı 7-dən 6 qalıb. 6-dan 6 çıxanda nə edir? 0. Deməli, cavabım nə oldu? 0 tam, onda 1 oldu. Lövhəni silirəm. 1 ilə 2-ni artıq yazmışsınız, yəqin ki, həm də ki, videonu saxlayıb baxa bilərsiniz. Həm də ki, başa düşmüş. Özünüz sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Düzü çətin deyil, asandır. Artıq mən birincini yerinə yetirdim. Siz də digərlərini özünüz sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Çünki məncə artıq başa düşdünüz. İndi keçirik 3 ilə 4-ə. Qələmimizin rəngi olsun yaşıl. 3 qoyaq və 3-cü ifadəni köçürək. Nə yazılıb? Mötərzə. D, çıx, C. Mötərzəni bağladıq. Çıx, B, çıx, A. Deməli, birinci mötərzənin içərisinə baxaq. Nə yazılıb? D, çıx, C. Mötərzə açıram. D nədir? 3 tam onda 1. Çıx, C. Yəni 2 tam onda 2. Mötərzəni bağladım. Çıx qoyuram. İkinci mötərzənin içində keçirəm. Deməli, B, yəni 1 tam onda 6. Çıx, A, yəni 0 tam onda 7. Mötərzənin içini birinci həll edəcəm. Mötərzələrin içini daha doğrusu həll edəcəm. Daha sonra isə əməlimi yerinə yetirəcəm. Birinci nə edirik? 3 tam onda 1-dən. Çıxırıq nə? 2 tam onda 2. Birinci mötərzənin içini həll edirik. 1-dən 2 çıxmaq olmur. 3-dən 1 onluq verdim 11. 11-dən 2 çıxanda neçə edir? 9. Virgülü qoyub keçirəm tam hissəyə. 3-dən 1-dənə verdiyim üçün 2 qaldı. 2-dən 2 çıxanda 0 edir. Cavab nə oldu? 0 tam onda 9. Bu, birinci mötərzənin həll edici cavabı idi. İndi keçirik ikinci mötərzəyə. Çıx. Ortadakı çıxış işarəsi. İkinci mötərzəni yazaq. 1 tam onda 6 çıx. 0 tam onda 7.
6'dan 7 çıkabilmiyor. Birden onluk verdim. Ne oldu? 16. 16'dan 7 çıksam 9 edecek. Virgülü koyuyorum, keçirem tam ise. Birden bir tane vermişim. Ne kaldı? 0. 0'dan 0 çıksam edecek 0. Demek yazıyorum 0'dan 10'da 9. Aha. Bu da beraber. Bakın eyni adet, eyni adet. Eyni adeti, eyni adetten çıkanı ne olur cevap? 0 olur. Şimdi yazıyorum, göstereyim. Böyle de göstereceğim. 0'dan 10'da 9 çık. 0'dan 10'da 9 çıkar. 9'dan 9 çıkıram 0, virgül koyup tam isteye geçirim. 0'dan 0 çıktım 0. Bilirik ki virgülden sonraki, yani kesirse de 0 varsa, kesirsenin sonunda 0 varsa yazmasak da olur. Yazmadık. Ne oldu? 0. Cevabım oldu 0. Düzdü. Keçe 4'üncüye. Olduğu kimi yazaq. 4 dənə verilib bizə. Qarşıq ədəd verib. Gözümüz qorxur. Yox, qorxmur. Nə var? Kəll eləyəcək. Yazırıq. 2 tam. %32. Üstə gəl. Mötəzə açıram. D. Çıx. B. Üstə gəl. A. Bərabərd. Birinci qarşıq ədədə nəyə çevirəcək? Onluq kəsirə çevirəcək. Nədir bu? Tam hissədə nə yazılıb? 2. Yazıram. 2 tam. Virgüldən sonra nə yazacaq? Surətdəki rəqəmlərin sayı nə yazılıb? 32. Surətdəki ədədə yazacaq. Nə yazılıb? 32. Virgüldən sonra 2 rəqəm var. Məxrəcdə 2 0 var. Deməli, məxrəcdəki 0 sayı qədər virgüldən sonra rəqəm var. Düzü demək düz yazmışıq. Bu düzdür. 2 tam %32-dir. Üstə gəl. Hətta aşağıdan yazım ki, səliqəli olsun. Rəqəm. Bərabər qoyuruq. Aşağıdan yazıq. 2 tam %32. Üstə gəl. Mötərizəni açıram. D-nin yerinə yazacağım. 3 tam onda 1. Çıx. B-nin yerinə yazırıq. 1 tam onda 6. Və üstə gəl. 0 tam onda 7. Yəni A. Bərabər qoyuq. Həll edək. Sırayla həll edəcək. Təbii ki, birinci mötərizənin içini həll edəcək. Digərləri olduğu kimi, yəni ki, mötərizənin xaricindəkilər olduğu kimi qalacaq. 2 tam, %32, üstə gəl, mötərizəni açırıq. Mötərizənin içində birinci bunları yerinə yetirək. Yəni, 3 tam onda 1-dən çıxaq, 1 tam onda 6-nı. Görək, neçə edir? Yazıram. 3 tam onda 1 çıx, 1 tam onda 6. 1-dən 6 çıxa bilmirəm. Üstdən 1 onluq verdim, 11. 11-dən 6 çıxıram edir nə? 5. Virgülü qoyuram, tam hissəyə keçirəm. Nə oldu? Burada nə qaldı? 3-dən 1-dən qoymuşduq, 2 qaldı. 2-dən də 1 çıxıram, edir 1. Deməli, nə oldu? 1 tam onda 5. Üstə gəl. Nə? 0 tam onda 7. Yerləşəcək bura. Aha. Mötərizəni bağlayırıq, bərabər qoyub misalımızı, ifadəmizi həll edirik. Ardını həll edirik. Mötərizənin bir qismini yerinə yetirdik səliqəli şəkildə. Bərabər qoyuruq. Deməli, yenə mötərizənin xaricində olan olduğu kimi qalır. 2 tam %32. Üstə gəl. Mötərizənin içini həll edək. Nə yazılıb? 1 tam onda 5, üstə gəl 0 tam onda 7. Mən bunu ən yaxşı biraz böyüdüm. Aha. Toplayaq. 5-in üstünə 5, 10. 0 yazdım, 1 yazdım. Virgül qoyuram, tam hissəyə keçirim. 1-in üstünə 0, 1. Üstünə də 1 əlavə etdim, yadımda qalan 1. Elədi nə? 2. Düzmü dedim, bəli. 5-in üstünə 5, 10. 0 yazdım, 1 yazdım. 1-in üstünə 0, 1. Yadımda qalan 1 əlavə etdim, elədi 2. Virgüldən sonraki hissə, kəsirsə də 0 var, yazmasaq da olar. Nə qaldı? 2. Bərabər. İndi baxırıq ki, baxın şifahi hesablayaq bunu. Nə yazılıb burada? 2 tam %32, üstə gəl 2, düzdür. 2 tamdır, düzdür, kəsirsəsi yoxdur ki, yoxdur. Deməli, kəsirsənin işimiz yoxdur. Nəyə baxmalıq? Tama baxmalıq. Bu da 2 tamdır. 2 tam, 2 tam. Neçə elədi? 4 tam. Kəsirsə də olduğu kimi qalacaq. İndi toplayacaq, göstərəcəm sizə. Aha, nə görürük? 2 tam %32, üstə gəl 2. Düzdür, tamı tamın altından, təkliyin altında təkliyi yazdıq. Təbii ki, kəsirsədəki rəqəm sayıla bərabərləşdir. Əslində, bundan sonra sıfırlar var, amma yazılmayıb. Düzdür, bunları da bilirik. Yəni, yazmaq da olar, yazmamaq da olar. Bir fərq önəm kəsb etmir. Aha, nə edirik? Topluyuruq. 2-nin üstünə 0, 2. 3-ün üstünə 0, 3. Virgülü qoyduq, tamları topluyuq. 2-nin üstünə 2, elə də 4. Cavab nə oldu? 4 tam %32, hansı ki biz şifahi etmişdik. Yaxşı, bunu da öyrəndik. Bu misalda həll etdik. Keçirik 7-ci tapşırığa. Qələmimizin rəngini mavi edək. Qara ilə yazmamışam deyəsən, indi qara ilə yazacağım birazdan. Deməli, 7-ci tapşırığa baxırıq. Hərflərin yerinə elə ədədlər yazın ki, bərabərsizliklər doğru olsun. Hər birinə aid 3 nümunə yazın. Birinciyə baxırıq. Nə yazılıb? 2 tam onda 3, kiçikdir A, kiçikdir 2 tam onda 4.
Aha. İndi belə baxanda tapa bilmirik ki 2,3 nədən kiçikdir və həmin ədədlərdə 2,4-dən kiçik olmalıdır. Bunu fikirləşib tapa bilmirik, bir də çətin gəlir. Nə cür baxacağıq buna? 2,3-ün sonunda əslində kəsirsən sonunda nə var? 0 var. Düzdür? 2,30 kiçikdir. A kiçikdir. Nədən? 2,40-dan. Yenə də sonuna 0 əlavə etdik. Bir mənası var, yoxdur. Amma A-nı tapmağımıza bizə kömək eləyəcək. Artıq mən bilirəm ki 2,30 ilə 2,40-ın arasında olan ədədlərdən bura hansını yaza bilərik? Yəni A-nın yerinə elə ədədlər yazmalıyıq ki, 2,30 həmin ədədlərdən kiçik olsun, 2,40 isə böyük olsun. Yaxşı, bura hansılara aiddir? 2,31 virgül sonra 2,32 virgül sonra 2,38 bəli. Və s. 3 dənə demişdi, 3-ün yazdıq. Yaxşı. Aha. Yəni ki, mən bura 2,41 yaza bilərəm. Xeyr. Çünki 2,41 kiçikdir 2,40-dan. Xeyr. Şərti ödəmir. Biz nə etməliyik? Bunu yazmamalıyıq. Yəni yazanda da diqqət edirik. Aha. Birinci bitdi. Keçək ikinciyə. Nə yazıblar? 1,31 kiçikdir A-dan. A da kiçikdir nədən? 1,32-dən. Tapa bilmirik, nə yazacaq? Düzdür, neyirik? 0 əlavə edirik sonra. 1,310 oldu. Kiçikdir A-dan. A da kiçikdir 1,320-dən. Çünki 32-nin sonuna bir 0 əlavə etdik. Aha. Artıq tapa bilərik də. Yəni ki, A 1,310-dan böyükdür. 1,320-dən kiçikdir. Yaxşı? Aha. Nə yaza bilərik? 1,309 yaza bilərəm A-nın yerinə. Baxaq, 1,310 kiçikdir, 1,309-dan. Xeyr, yaza bilmərik. Bu səhvdir. Biz A-nın yerinə elə ədədlər yazmalıyıq ki, 1,310-dan böyük olsun, 1,320-dən kiçik olsun. Yaxşı, məsələn, nə yazaram? 1,311, sonra 1,317, sonra 1,319 yaza bilərəm. Bəli, virgül. 3 dənə demişdi, 3 dənə yazdıq. Və tutaq ki, bura yazıram. Deyək, 3 dənə dedi, 3-ünü də yazdıq. Başqa nə yaza bilərik? Məsələn, 1,314, 1,316. Bu cür yaza bilərik. Bəs yaxşı, mən bura 1,322 yaza bilərəm. Bunu yaza bilərəm. Baxaq, 1,322 yazsaq bura görə şərtimiz ödəyəcək. Mən başa salmaq üçün eləyirəm, amma belə. Deməli, 1,310 kiçikdir 1,322-dən, bəli, düzdür. Amma 1,322 kiçikdir 1,320-dən. Xeyr, axı bu şərti ödəməyəcək. Deməli bunu yaza bilmərik. Bax, bunu yazmayacaq. Yazacaq 1,411, 1,412, 1,413, 1,414. Yəni bu cür nümunələr yazacaqsınız. Aha. İkinci də bitdi. Keçək 7-ci tapşırığın 3-cüsünə. Lövhəni silirəm. Demək, 7-ci tapşırığın 3-cüsünə baxsaq, nə görərik? 7,23 kiçikdir A-dan, A da kiçikdir 7,23-dən. Bura baxanda görərəm ki, deyir ki, A-nın yerinə elə ədəd yaz ki, 7,23 ondan kiçik olsun və həmin ədəddə 7,23-dən kiçik olsun. Eyni ədədlər, elə bil ki, belə bir şey yazıblar. 3 kiçikdir A, kiçikdir 3-dən. Belə bir şey ola bilər. Axı 3-3-ə bərabərdir. Düzdür? Ola bilməz. Düzdür? Deməli, bu şərt ödənmir. Burada şərt ödənmir. Yaxşı. Ola bilər nəsə səhv olub, mexaniki səhv olub. Ola bilər də. Deyəcək ki, burada şərt ödənmədi. Yaxşı. Çünki bunlar bir-birə nədir? Bərabərdir də ona görə. Keçək 8-ci tapşırığa. Qara ilə də etmək yazacağım. Aha. 8-ci tapşırığa baxırıq. Hər biri yalnız bir dəfə iştirak etməklə, deməli yenə deyir ki, hər biri yalnız bir dəfə iştirak etməklə, bircə dəfə iştirak etməklə 4, 6, 0, 3, bir də deyirəm 4, 6, 0, 3 rəqəmlərinin köməyi ilə yazılmış və tələb olunan şərtləri ödəyən onluq kəsirlər üzərində tapşırıqları yerinə yetirin. Deməli, istifadə edəcəyimiz ədədlər 4-dür, 6-dır, 0-dır, 3-dür və mütləq hər birindən yalnız və yalnız bir dəfə istifadə etməliyik. Düzdür? Aha. Baxaq, yəni bir ədədin tərkibində bir dəfə istifadə edə bilərik.
Birinciyə baxırıq. Nə deyir bizə? Deyir ki, 60-dan böyük ən kiçik onluq kəsirlə 30-dan böyük ən kiçik onluq kəsirin cəmini tapıq. 60-dan böyük deyirsə, sizcə onluq mərtəbəsində 4 ola bilər. Axı 60-dan böyük deyir. 60-dan böyük deyirsə 60 tam neçəsi olacaq? Düzdür? Aha. 60-dan böyük ən kiçik onluq kəsir. Məsələn, 60 tam neçəsi olacaq? Düzdür? Və yaxud da ki 64 tam neçəsi? Axı bunlar 60-dan böyükdür. 63 tam neçəsi? Düzdür? Bizə deyir ki 60-dan böyük olsun, amma ən kiçik olsun. Deməli tam hissəmiz nə ilə başlamalıdır? 60 tamla başlamalıdır. Bunu müəyyən etdik. Yazırıq 60 tam, aha 60-dan böyük olacaq, 60 tam neçəsə təbii ki 60-dan böyük olacaq, amma böyük olsun deyir, 60-dan böyük olsun, amma ən kiçik onluq kəsir olsun. İndi ən kiçik onluq kəsir yazmaq üçün biz nə etməliyik? 60-dan böyük, ən kiçik onluq kəsir yazmaq üçün biz nə etməliyik? Baxırıq ki 6 və 0-dan istifadə eləmişik, qalıb hansı ədədlər? 4 ilə 3 qalıb. İndi mən sizcə 4-3 yazmalıyam, ya 3-4 yazmalıyam, sizcə 60-dan %43 böyükdür, yoxsa 60-dan %34? Təbii ki, 60-dan %43 böyükdür. Deməli, mən ən kiçini yazmaq istəyirəmsə, onda birlərə bunların içində olan ən kiçini qoymalıq. Yəni, 4 ilə 3-dən, 4 və 3 rəqəmlərindən ən kiçini qoymalıq. Nəyə qoyacağım? 3-ü, sonra da 4-ü. Yəni, soldan sağa doğru, virgüldən sonraki ilk mərtəbəyə 3-ü qoyuram, daha sonra 4-ü qoyuram. Yəni, balacadan böyüyə doğru düzürəm. Yaxşı, nəyi tapırıq? 60-dan böyük, ən kiçik onluq kəsir. Nə oldu? 60-dan %34 oldu. Bunu tapdıq. Sonra bizə nədir? Deyir ki, 30-dan böyük, ən kiçik onluq kəsir. İndi isə 30-dan böyük, ən kiçik onluq kəsir tapmalıyıq. 30-dan böyük olması üçün 30 tam neçəsi ola bilər? 60 tam neçəsi ola bilər, 40 tam neçəsi ola bilər, düzdür, amma bizə deyir ki 30-dan böyük olsun, amma ən kiçik olsun. Deməli ən kiçiyini istəyirsə, 30 tam neçəsi olacaq. Yaxşı, 30 tam neçəsi. Aha, ən kiçiyini istəyirsə nə etməliyik? Ən kiçik ədədi yazmalıyıq, ən kiçik rəqəmi yazmalıyıq. Başa düşdünüz necə? Kiçikdən böyüyə doğru getməliyik. Artıq kəsirsəni yazanda kiçikdən böyüyə doğru getməliyik. Yaxşı. Hansını yazacağıq? 3 ilə 0-dan istifadə eləmişik, qalıb 4 ilə 6. Təbii ki 4-ü yazacağam, daha sonra isə 6-nı yazacağam. Həqiqətən də 30-dan böyük ən kiçik onluq kəsir biz yazdıq. Nə deyir? Cəmini tapın. Bunların cəmini tapaq. Yəni toplayaq. 4-ün üstünə 6, 10. 0 yazdım, 1 yazdım. 3-ün üstünə 4, 7. 7-nin üstünə 1, yəni yadımda qalan 1. 7, 8. Virgül qoyuram, tam hissəyə keçirəm. 0, 0. Elə də 0. 6-ın üstünə 3, 7, 9. Cavab neçə elədi? 90 tam, %80. Təbii ki, kəsirsənin sondakı bu 0 yazmasaq da olar. Cavab neçə eləcək? 90 tam, onda 8. Düzdür. Keçək ikinciyə. Nə deyir bizə? Deyir ki, 4-dən kiçik ən böyük onluq kəsirli. Aha, bu dəfə nə deyir? 4-dən kiçik olsun, amma ən böyük onluq kəsir olsun. 4-dən kiçik ən böyük onluq kəsir. 4-dən kiçik olması üçün 4 tam neçəsi ola bilər? Ola bilməz. 4 tam neçəsi 4-dən böyükdür. Bizə deyir ki, 4-dən kiçik olsun və ən böyük onluq kəsir olsun. Yaxşı, 4-dən kiçik, baxaq görə nə ola bilər? Tam 6 ola bilər. 6 tam neçəsə 4-dən kiçikdir? Xeyr. Deməli 4 ola bilməz, 6 ola bilməz. Ya 0 olar ya da 3 ola bilər. Düzdür? Deməli 0 tam neçəsi ola bilər? 3 tam neçəsi ola bilər? Çünki bunlar 4-dən kiçikdir. Düzdür? Aha, amma bizə nə deyir? Ən böyük olsun. Ən böyüyün olması üçün nə etməliyik? Tam hissədə 3-ü yazmalıyıq. 3 tam virgülümüzü qoyduq. Ən böyüyünü istəyir. Düzdür? 4-dən kiçik ən böyük onluq kəsir. Ən böyük onluq kəsir istədiyi üçün artıq nə edəcəyik? Onda birə nə edəcəyik? Qalan ədədlərdən ən böyüyünü qoyacaq. Çünki ən böyük istəyirək. Ən böyük hansıdır? 6, daha sonra 4, daha sonra 0. Böyükdən balacaya doğru yazdıq. Aha. 3 tam 1640. 4-dən kiçik ən böyük onluq kəsirdir. Aha, davam edək. Deyir ki, 3-dən böyük ən kiçik onluq kəsirin fərqini tapıb. Deməli, 4-dən kiçik ən böyük onluq kəsiri yazdıq. Və bizə deyir ki, 3-dən böyük ən kiçik onluq kəsiri yazdıq. 3-dən böyük deyirsə, deməli, 3-dən böyük olmalıdır. Özü də deyir ki, ən kiçik olmalıdır. Aha, 3-dən böyük 4 tam neçəsi ola bilər, 6 tam neçəsi ola bilər. Yəni, əldə olan ədədlərdən istifadə edir. 3 tam neçəsi ola bilər, düzdür. Bizə deyir ki, 3-dən böyük olsun, amma ən kiçik olsun. Ən kiçik olması üçün nə ilə başlamalıdır? 3 tam neçəsi olmalıdır, 3 ilə başlamalıdır. Yazıram nə? 3 tam, aha. Və deyir ki, 3-dən böyük olsun, ən kiçik olsun. Ən kiçik olması üçün nə edəcəyik? Bura ən kiçikləri yazacaq. Hansı ədədlər qalıb? 0, 6 və 4 qalıb. Deməli, 0 yazacağım, sonra 4 yazacağım. Sonra da 6 yazacağım. Yaxşı. Bunu da tapdıq və bizə deyir ki, bunların fərqini tapın. Fərq nə idi? Yəni, çıxmasını tapın. Çıxın. Çıxaq.
Sıfırdan 6 çıxa bilmirəm. 1 onluq qoydum. 10'dan 6 çıxıram 4. Burada nə qaldı? 3. 3'dən 4 çıxa bilmirəm. 1 onluq qoyuram 6'dan etdi 13. 13'dən 4 çıxanda edir 9. Yazdım bura. Burada nə qaldı? 6'dan 1'ini vermişəm. Nə qaldı? 5. 5'dən 0 çıxıram edir 5. Virgülü qoyub tam hissəyə keçirəm. 3'dən də 3 çıxsam edəcək 0. Fərqini tapdım. Neçə elədi? 0 tamində 594 etdi. Keçirik 3-cüyə. Deyir ki, 1'dən kiçik ən böyük onluq kəsri və ən kiçik onluq kəsri mərtəbə qiymətlərini cəmi şəklində yazın. Deməli, 1'dən kiçik deyir. Aha. Bir dəqiqə mən buranı silim ki, sərgəli olsun. Qələmimi qırmızı edim. Aha. Deyir ki, 1'dən kiçik ən böyük onluq kəsri. 1'dən kiçik ən böyük onluq kəsri. Nə deməkdir? 1'dən kiçik olmalıdır, amma ən böyük olmalıdır. 1'dən kiçik olması üçün nə ilə başlamalıdır? Baxaq. 4 tam neçəsi ola bilər? Xeyr, 1'dən kiçik olmur axı. 1 tam, bir də var 4 tam. 4 tam daha böyükdür, düzdür. 6 tam ola bilməz, 3 tam ola bilməz. Çünki bizə deyir ki, 1'dən kiçik olsun. 1'dən kiçik olması üçün nə ilə başlamalı? Təbii ki, 0'dan. 0 tam, aha. 1'dən kiçik ən böyük onluq kəsir. Ən böyüğünü soruşursa, artıq kəsirsə də nə edəcək? Böyükdən kiçiyə doğru ədədləri yazacaq, rəqəmləri yazacaq, yazaq. Nə olacaq? 6. 6'dan sonra 4. 4'dən sonra 3 yazdıq. 1'dən kiçik ən böyük onluq kəsir budur. 0 tam 1643. Sonra nə deyir? Deyir ki, ən kiçik onluq kəsiri. Deməli, 1'dən kiçik ən kiçik onluq kəsiri yazmaq istəyirik. 1'dən kiçik ən kiçik onluq kəsiri yenə də təbii ki 0 tamdan başlayacaq. Və deyir ki, ən kiçik olsun. Ən kiçik olması üçün nə edəcəyik? Deməli, onda bir ən kiçiyini verəcək. Hansı ədədi verəcək? 6 qalıb, 4 qalıb, 3 qalıb. Təbii ki, 3-ü verəcəm. Ən kiçiyi istəyirik. Ona görə də onda birə ən kiçiyi verməliyik. Sonra 4-ü verəcək, sonra 6-nı verəcək. Aha. Yazdıq mı ədədlərimiz? Bəli. Bizə deyir ki, bu ədədləri mərtəbə qiymətlərinin cəmi şəklində yazın. Bərabər qoyaq yazaq. 0 ilə 0-dır. Olduğu kimi də qalır. 6 nədir? 6 onda 1-lərdədir. Deməli nədir? 0 tam onda 6-dır. 3-də gəl. 4 nədir? 100-də 1-də. Deməli nədir bu? 0 tam 100-də 4-dür. 0 tam 100-də 4. 4-dən əvvəl bir dənə 0 yazmalıyam ki, məxrəcdəki sıfırların sayı ilə virgüldən sonrakı rəqəmlərin sayı bərabər olsun. Deməli, 0 tam 10-da 6, üstə gəl 0 tam 100-də 4 və üstə gəl nə? 0 tam nə? 1000-də 1-lər mərtəbəsində 3-dür. 0 tam 1000-də 3. Bəli, 1000-də 3 dənə 0 var, virgüldən sonra 3 dənə rəqəm yazdım. Keçək növbətiyə, mərtəbə qiymətlərin cəmi formasında yazırıq. 0, 0 deyilə olduğu kimi qalacaq. Deməli, nə edirik? 3-ə baxırıq. 3 haradadır? 10'da 1'lərdə. Neyəcəyik? 0 tam 10'da 3. Aha. Üstə gəl. 4 100'də 1'lərdə. Mərtəbəsində də nə olacaq? 0 tam 100'də 4. Üstə gəl. 6 1000'də 1'lər mərtəbəsində də nə olacaq? 0 tam 1000'də 6. Mərtəbə qiymətlərini cəmi şəklində göstərdik. Bizdən bunu istəyirdi. Keçək 9-cu, yəni sonuncu tapışırıq. Səhifə 92-ni açıram. Baxırıq sonuncu tapışırıqa. Biraz yaxınlaşdırın bəlkə. Aha. Deyir ki, B, B-də A bərabərdir. 0 tam 88% olduğuna görə B çıx A fərqi A və B-nin hansı natural qiymətlərində ən kiçik olar? Aha. Əvvəlcə biz B-də A nəyə bərabərdir? Bunu tapaqdır. Düzdür. Yazıblar. B-də A bərabərdir. Nəyə? 0 tam 88%. Baxın, 0 tam 88% onluq kəsir formasında verilib. Düzdür. Biz bunu adi kəsir formasında yaza bilərik. Bəli, necə? Baxın, yazıram. B-də A bərabərdir. Tam hissədə nə var? 0 yazılmır tam hissə. Kəsir xəttini çəkirəm. Necə oxuyuruq bunu? 8%. Məxrəcdə nə olmalıdır? Məxrəcdə 2 sıfırlı ədəddir. Hansıdır? 100-dür. Deməli, məxrəcə 100 yazıram. Bəs surətdə nə olacaq? 88-in özü. Bunu bilirik də. Onluq kəsrin adi kəsrə, adi kəsrin onluq kəsrə çevrilməsini bilirik. Deməli, B də A nəyə bərabər imiş? 88%-ə bərabər imiş. İndi, bizə nə deyir? B çıx A. B çıx A fərqi. B-dən A çıxaq. B-miz nədir? 100-dür. 100-dən 88 çıxsam neçə eləyəcək? Neçə eləyəcək? Eləyəcək 12. Düzdür. Bizə deyir ki, aha, fərqi tapı, amma deyir ki, A ilə B-nin hansı natural qiymətlərində ən kiçik olar? Bizə ən kiçiyi lazımdır. Ən kiçiyi. Aha, fikirləşək biraz. Deməli,
B çıx A fərqi. A və B-nin hansı natural qiymətlərində ən kiçik olar? Yəni fərqi bizdən istəyir ki, ən kiçik olsun. Yaxşı. Ən kiçiyini istəyirsə, mən fikirləşirəm ki, A-mız 88-dir, B-miz 100-dür. Nə edə bilərəm mən bunları? Kiçildə bilərəm də, balacalaşdıra bilərəm. Necə? Təbii ki, eyni bir naturaldə bölməklə. Böləyi nəyə bölə bilərəm? Hər ikisini 4-ə bölə bilərəm. Yəni ixtisar apara bilərəm. 100-ü 4-ə bölsəm 25 edəcək. Yazdım məxrəcdə. 88-i də 4-ə bölsəm neçə edəcək? Edəcək 22. Aha. Artıq biz nə edirik? B ilə A-nı balacalaşdırdıq, kiçiltdik. İndi bunu pozun. Pozan hep görsən də, yaxınlaşdıranda. Deməli nə edirik? İndi isə deyirik ki, B çıx A fərqi. A və B-nin hansı natural qiymətlərində ən kiçik olar? Biz B ilə A-nı kiçiltdik. Bundan artıq ixtisara getmir ki, 25 ilə 22 hansısa eyni bir naturaldə bölünmür. Olduğu kimi saxlayırıq. 4-ə böldük, saxladıq. İndi isə B çıx A fərqini tapaq. 25-dən çıxaq 22-ni. Bərabərdir. Çıxsaq neçə eləyəcək? 3 eləyəcək. Bayaq neçə eləmişdi? Bayaq 100-dən 88 çıxmışdıq. Eləmişdi nə? 12, düzdür. Biz bayaqları fərqi böyük tapmışdıq. Amma indi nə elədik? Dediyini elədik də ən kiçiyini tapdıq. Ən kiçik fərqi tapdıq. Deməli, cavabımız nə oldu? 25 çıx, 22 bərabər də 3. Yaxşı, bu deyil. Bunu yazmırıq. Səhifə 92-nin də izahı bitdi. Bütün tapşırıqları bir-bir izah elədim. Ümid edirəm ki, hər birinizə aydın oldu. Nəsə ürək sözünüz, kommentlər, nəsə ürək sözünüz, nəsə iradınız, nəsə səhifimiz varsa, təbii ki, kommentlərdə qeyd edə bilərsiniz. Belə, növbəti videolarda görüşərik. Hələlik.